Salam, sizinle Könül Məmmədovadır. Bugün sizə fabrik.com saytında registrasiya linkinin, qeydiyyat linkinin sosial şəbəkələrdə paylaşımı ilə tanış olacağıq. Bunun üçün biz ilk öncə fabrik saytına daxil oluruq və öz şəxsi səhifəmizə daxil oluruq. Öz registrasiya nömrəmizi, parolumuzu yazırıq və daxil oluruq. Daxil olduqdan sonra şəxsi kabinetə giriş edirik. Girişdən sonra mən Azərbaycan dili seçim ki, hamıya aydın olsun. Azərbaycan dilini seçəndən sonra mənim strukturum bölümünə daxil oluruq. Mənim strukturum bölümünə daxil olandan sonra beləcə aşağı düşürük. Görürsüz, yeni məsləhətçinin qeydiyyatı üçün link. Bu linki kopyalayırıq. Kopyalamaq üçün belə eləyib Clarity və C knopkasını basıb bunu kopyalayırıq və məsələn Facebook'da bunu necə bölüşürük? Onu kopyalayandan sonra Facebook səhifəmizə daxil oluruq və görürsünüz burada məsəl üçün burada bir postu bölüşə bilərik. Bura həm kopyaladığımız linki qoyuruq. Görürsünüz belə. Bunu qoyandan sonra belə basırıq. Bunu görəcəyik ki, necə bir səhifə açılır. Yəni qeydiyyat üçün bir səhifə açıldı belə. Bu linki Facebook'da, Adnoklassik'te, Kontakti, sosial şəbəkələrində paylaşa bilərik. Heç belə paylaşmaqdan da başqa. Məsələn, hardasa kommentar yerlərində də qoyub paylaşa bilərik. Bütün səhifələrdə, qruplarda belə paylaşdıqda kimsə də sizin linklə qeydiyyata düşə bilər. Mən öz səhifəmdə paylaşdım. Görürsünüz belə yazılır. Официальный сайт Fabirlik. Və bu sayta daxil olub, bu linkə daxil olub, sizin struktura qeydiyyata düşə bilərlər. Bunu qeydiyyatın necə olduğunu göstərmək üçün biz öz şəxsi kabinetimizdən çıxmalıyıq. Çıxış eləməliyik. Ondan sonra bu linkin üstünə basırıq. Bu həmin o linki ki, hansı ki bölüşdük. Sizə göstərmək üçün bunu eləyirəm. Üstünə basanda belə. Görürsünüz burada yazdı. Xoş gördük. Mən Məmmədova Könül. Sizin rəhbəriniz olacağam. Şirkətdəki bütün biznes imkanlarınız barədə sizi məlumatlandıracaq və ilk adımlarınızı atmağa kömək edəcəyəm. Burada bütün bizim üçün vacib amillər göstərilib. Qeydiyyata düşən kimi sizin qeydiyyat müqabilində indiriminiz 20%. Bax beləcə nə? Həm indirim haqqında məlumat yazılıb, həm özümüz haqqında məlumat yazılıb və beləcə nə olar? Sizin sıfıra qeydiyyata düşə bilərlər. Mən təkcə Facebook səhifəsində göstərdim sizə, amma bunu bütün sosial şəbəkələrdə eləmək olar. Həm də indi təzədən öz şəxsi səhifəmizə giririk, şəxsi kabinetə. Bundan əlavə biz onlayn maqazin haqqında da məlumat ala bilərik. İndi sizə göstərəcəm onlayn maqazini necə paylaşmaq olar. Onlayn maqazini paylaşmaq üçün mənim strukturuma yenə giririk. Yenə düşürük aşağı. Alıcının sifarişi üçün link. Yəni bu onlayn maqazindən məlumat verir. Belə bunu da kopyalayırıq. Bunu kopyalayandan sonra öz səhifəmizdən çıxış eləyirik. Yenə
çıxış edirik görmək üçün. Təzədən Facebook səhifəsinə daxil oluruq və burada onlayn mağazanı paylaşırıq. Onlayn mağazanı paylaşanda belə görürsünüz mənim internet registrasiya nömrəm çıxır və Shopify-dakı internet mağazanımız görsənir və bunu belə paylaşa bilərik. Belə paylaşırıq. İnternet mağazından alış-veriş etdikdə onların alış-verişindən bizim ballarımızın artımı görsənir. İnternet mağazına daxil olmaq üçün bu linkin üstünə belə basırıq. Və göründüyü kimi burada yazılır ki, mənim öz şəxsi mağazinimdir. Görürsünüz, baş konsultant Məmmədova Könül və Hüseynə Buramir. Bu mağazadan alış-veriş etdikdə, məsəl üçün burada kim nə alsa, bu bizim hesabımıza bir xeyirdir. Yəni, biz həmin alış-veriş edən insanlarla tanış ola bilərik. Onlar haqqında məlumat bizim maya struktura gəlir. Maya struktura gəlendə mənim strukturumda məlumat yerinə gəlir və biz onlarla əlaqə saxlayıb bu həmin insanları öz strukturumuza qeydiyyata saldıra bilərik. Onlarla əlaqə saxlayanda biz onlara hər bir işimizdə məlumat verməliyik. Məsəl üçün, bu mağazada, onlayn mağazada həm kataloqa baxa bilərlər potensial alıcılar. Görürsünüz, bizim özümüz haqqında da burada məlumat var. Burada baş konsultanta basırıq. Görürsünüz, çıxdı burada Məmmədova Könül Hüseynov Ramil və telefon nömrəm, e-mail adresim, Skype adresim, Adnoklassnik adresim, kontakt, Facebook adresim və mənim haqqımda məlumat və şirkət haqqında məlumat. Sonra bir də sual verə bilərlər. Onların verdiyi sualları harda yerləşdirmək lazımdır. Bu da görsənir. Bu onlar üçün məlumatdır da. Amma onlar registrasiya düşmək istəsələr buradan registrasiya düşmək istəsələr, qeydiyyata düşmək istəsələr, onlar qeydiyyat knopkasını basacaqlar. Qeydiyyat knopkasını basanda yenə də həmin bayaqı kimi səhifə açılacaq və bizim haqqımızda məlumat və qeydiyyat olmaq bölümləri açılacaq. Gördüyünüz kimi. Amma burada kariyeramız haqqında da məlumat var. Kariyera fabirliyi, görürsünüz. Fabirlikdə kariyera qazanmaq üçün biz nə eləmişik və necə eləmişik? Bunu şirkət bizim əvəzimizdən burada yazıb. Görürsünüz, biz necə onları dəvət eləməliyik, nə eləməliyik? Bunlar haqqında da məlumat verilib və onlar qeydiyyata düşən kimi bizə məktub vasitəsilə, bizim telefonumuza və e-mail adresimizə məlumat gəlir və biz həmin an, yəni ki, biz həmin adamlara zəng edib onlarla əlaqə saxlamalıyıq. Burada kataloqda belə açılır və kampaniya haqqında məlumat da var burada. Bizim kampaniyamız haqqında məlumat da burada çox açıq, aydın verilib. Bunlar dili dəyişmək üçün. Buradan biz də rus dilindədir, mən də. Siz orada Azərbaycan dilində də seçə bilərsiniz. Əgər varsa, burada Azərbaycan dilində yoxdur, rus, ingilis dilləridir mağazada. Amma indi bütün dünyada rus və ingilis dilində çox adam bilir. Ona görə də bunun bir Azərbaycan dilində də yoxdursa, biz özümüz tərcümə eləyib onları başa sala bilərik insanları. Belə kataloqu da baxmaq üçün buradan kataloqa da keçirik. Bax, kataloq belə açılır. Burada flash kataloqdur. Yəni, həmin kataloq bizim indi işlədiyimiz kataloqdur. Çünki belə açacaqlar və belə açdıqda hər səhifədə adi kataloq kimi hər şey görsənilir də burada. Yəni, kağızdan deyil, onlayn kataloqdur. Beləcə də biz bugünləri həm onlayn mağazanın linkini paylaşdıq və
Online qeydiyyatın linkini paylaşmağı öyrəndik. Çox sağ olun.